Kaliforniyada yaşayan bu ailə maraqlı video görüntüləriyle diqqət çəkib. Ata kiçik oğlu üçün qeyri-adi bir geyim hazırlayıb. O ilk olarak kostyum tikib, daha sonra bulut hazırlayarak müxtəlif işıqlar əlavə edib. Geyimin özelliği isə ondadır ki, geyindiyin zaman şimşek çaxaraq yağış yağmağa başlayır. Bütün bunları lente alan ata sosial media istifadəçiləri tərəfindən böyük maraqla qarşılanıb.